Abedin nə uzun çəkdi? Səhərdən gözləyirəm səni. Neçə dəqiqə qalıb verilişin başlamağına? 2 dəqiqə başlayırıq. 2 dəqiqə. Səhərdən elə 2 dəqiqə deyirsən, başlamaq bilmirsən amma. Keç də, qonaqlar gəlir. Ha, burdadılar. Hamısı? Aha. Ha, lap yaxşı. Hazır olsunlar, çağırıram ha indi onları. Necəsiz Müjan xanım? Xoş gördük səni Rizvan. Çox sağ ol. Xoş gəlmisən. Çox sağ ol. Həmişə sən gələsən. Ha, görsən bilirsən nə vaxtı? Tamam. Yerin görünür ha. Mənim yerimi görsəniz, yoxsa 600-ümü yeri görsəniz, onu dəqiqləşdirək. Amma Müjan xanım, sənə ki nə qədər mən 600 manat vermişəm, onun hamısı fitil burnundan gətirəcəm. Çünki vəkil tutmuşam, Ləman xanım mənim həm vəkilimdə, həm də stresimdə görsəm məni belə mıncıqlı zadı belə bəzir. Amma onu dəxil. Lap yaxşı. Səndən 600 alacam, Müjan xanım, onu ver. Sən keçən dəfə mənimlə o 600 manatın söhbətini eləmədin ki, ya. Bağlandı söhbət. Bu vəkil nədir gətirib gəlmişsən mənim üçün, utanmırsan? Ləman xanım, özür istəyirəm, qulaq asın. Nətər bağlandı? Nətər bağlandı? Deyirəm də necə bağlandı? Veriliş qutarandan sonra məni çəkdin tinə. Ha. Əlin də belə tapança kimi tutdun, başladın ki, mən dedim 600 və sən qayıtdın ki, Rizvan, havada bulut, sən o 600-ü unut. Ha, belə. Deyirəm, Müjdə xanım, siz nə danışırsınız? Yəni, siz mənə hədəmi qorxu gəlirsiniz. Yəni, mən lazım gəlsə, mən adamlarımı tökərəm bura. Mənə qalsın, Ləman xanım. Qoyunların çoxluğu qəssabı qorxutmaz. Yəni, mənim adamlarım qoyundur. Deyirəm, Müjdə xanım, mən kişi xeyləqiyəm, siz qadın xeyləqiz, yaraşmaz belə tapancavarı söhbətlər. Mənə qalsın ki, hər əyninə şalvar geyinəni kişi hesab eləmək olmaz. Sən o ruhundakı yubqanı çıxar. Mənə deyir, mən deyə belə, biraz da doluxmuşam, biraz da istəyirəm, xo deyirəm, qayıtdım ki, Müjan xanım, siz belə dilli deyilidiniz, yəni belə dil lazım deyil, qayıtdım ki, bəs dil sümükdən olmasa da çox sümükləri sındırır. Sən mən də beləcə açıq deyim, Ləman xanım, indi mən də drif tinə, biraz qorxdum ki, məni sındıra, deyim ki, evi yox, halal xoşum olur, halal xoşum ağzımdan dedim. İçimdəkilərə bax, haramlara bax. Ona görə də Ləman xanım danışdı, məkinsiz də, danışırsınız da danışırsınız. Tam orada 600 manat. Bir nəfəsə görə nə qədər sözdür deyə. Müjgan xam, ala canvı sağ elə. Çox sağ ol. Əgər indi sən xoşluqla o pulu versən, ala canvı sağ eləsin. Verməsən, mən bir vəkil kimi bu işi qaldırıb, qanunu yolla o pulu səndən alacam. Ağlıma bir fikir gəlib, istəyirəm onu bölüşüm sizinlə. Nə? Deyirəm, bəlkə 600 sən də verəsən, 600 bu vəkil xanım da versin. Çıxasız verilişə, mənim yerimə özünüz aparasız. Yıxıb sürüyəsiz məni, hamı elə bilsin ki, Müjgan dələ düzdür. Necə fikirdə, hə? Sən deyişinə çıxıb, sən yıxıb sürüyüdür. Əlbəttə ki, onun da reklamı olar, sənin də reklamın olar. Nə deyirəm? Bir anət deyirəm. Əla fikirdir bə. Qakraz Müjgan xanım, mənim reklamım yoxdur. 600-ü verməyə razıyam. Gördün? Gəldən, ayləmən xanım, bir söhbət edəyərdik də. Mənə. Ayda. Çıxar, 600-ü düzələt, tez elə. Yaxşı, mən də verirəm 600-ü, gör nə deyirəm. Yaxşı, sən... Amma yıxın sürüyün. Ala, bax, verdik ha. Amma da... Amma elə ki, gündəm olsun. Reklam. Hə, reklamımız düşsün. Bizim dərdimiz o da. Amma görsən, 600 biz də verir. Yəni, bu da verir, mən də verir. Amma onu elə düzək qoşaq bir deyin. Samballı olsun da. Yaxşı. İndi, get, yaxşı. Mənə bax. Ləqəbivi dəyişməmsən, qalıb elə də. Yox, dəyişmişəm, dəyişmişəm. Çermetin ne? Yox, çermet mostudur. Da, Rizvan çermet mostudur, da yerişdik də. İndi olmuşam, Rizvan Şirinyanı. Şirin yanı nədir? Şirin yanı, bəli. Bu, Qaraçıxırda var, Qaraçıxırdan gəlirsən, orada şir var, belə durur, belə bir şir var, belə bir şir durur. Onun yanı, bax, burası. Bildim, elə bir dəfəli özü qoyardın Rizvan Qaraçıxırlı da. O namik eləyir onu, o namik, sən onun bir təkrarçılıq olacaq. Mənim istəyirəm, mən yaradıcılığını yeniləyəyim, bildin. Rizvan Şirin yanı bu başqa aləm. Həm də yığcam da, Şirin yanı çox da uzaqlı. Qartalda vardı, qartalı götürmədi, o şey, Şirin yanını götürdü. Laf yaxşı, laf yaxşı. Qanına bələnməyəsən, bax, demirəm, bələnəsən, bələnməyəsən, bizi də yaddan çıxmaq. Aha, yaxşı, keçin gözləyin, dəvət eləyəndə gələrsiniz. Yaxşı. Qadam qadam dərələ qadam, əsərin küçəşim
Ay, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar və ekran qarşısından bizi izləyənlər. Dərdinizi bizə danışın əyləncəli talk show-sunda hər birinizi xoş gördük. Bugünkü qonaqlarımızı sizə təqdim eləmək istəyirəm. İlk qonağımız tibb elmləri namizədi, fəlsəfə doktoru, yolüstü ətirlər dükkanının müdiri, professor Mahmud Rəşidov. Hoş gəlmişsin. Hoş gəlmişsin. Ay, ay. Hoş gördük, hoş gördük, hoş gəlmişsiniz. Necəsiniz Məhmud müəllim, necəsiniz? Sağ olun, sağ olun, ay Müjə xanım. Nə tərsən qızım? Çox sağ olun, çox sağ olun, yaxşıyım. Eş, o bəli. Ətir söhbəti gəlib bizə çıxıb varsa da. Bəli, bəli. Ay kızım, mənim başıma bir oynaşdılar ətirə görə. Aha. Cavan uşağıdı, neynədi, məni nə tarallatdı. Doğrudan. Hə, eşdi biri biraz pulum var. Aha. Mən bu dissertasiyamı müdafiə eləmişdim, orada 5 manat pul almışdım. Biraz da bankada yığırdım evdə, şuroluqda. Aha. Nə tar məni allatdı. Deyəcəyim, Mahmud müəllim, ətir uçur. Ətir bu dəqiqə dəhşətdir. Hə, mən də dedim, mən olar, bir əlavə də bir yerdən bir 5 manat olsun da. Başladıq işə. Dedi, sənə obyekt tapmışam. Harada? Eş, harada? Harada, harada? Bu normal eş sən də? Hə. Səlyan yolunun üstündə. Zapravkanı keçsə biraz ağaçlıqdır, ondan o tərəfdə. Deyir, mən burada niyə? Deyir, adını da qoyaq yol üstü. Deyir, zapravkadan benzinini vurub çıxan, biraz da ağaçlar acada baxır eləyir, sonra yorulur. Eşt, bu tükan reski çıxır ortadan, deyir, orada avtomatik girəcəklər. Adını da qoyduq yol üstü. Bax, balacada bir yerdə 2500 manat ora arenda veririk. 2500, sonra maraqlandı ki, 250 manat ora. Deyir, bax, tükanla qaraq, bax, ikinin birə, balaca bir yerdir. Elə bil, iki nəfər girənmir də dükana. İçəridə də bir adam var axı. Ha. Bu ikisi girəndə elə bir bil çöldə gözləməlidir. Mən açota gedəndə orada vəbsə işim olmur da. Çünki satçı çıxı çölə mən içəridən idarə edirəm. Belə bir qarışıq bir yer, açılışına kimi çağırdıq. Eş, Samral da yoxdur. Mən də azdan çoxdan münasibat var. Yığdım ki, ay, başınınla dəstəsini götür gəl. Açılışı, şarmar, özün filəmişəm abuzun başı partiyindən şeydən, təzikdən. Yığıldılar başı çalmalı, çalmasız, yufqalı, yufqasız, day day, dişdavanlı, dişdavansız. Nə qədər qız var idi orada, hamı da çöldə, içəridə yer yox da qız. Hə, hə, hə. Dedi ki, gəl ətiri qoyaq 80 manata. Ay, dedim, burada maşı saxlamır, hə? 80 manata İran tırı keçəndə tükan sirkələnir. Adam nə qədər yerdən tükür yuxarı, qardaş. Surəti də qoyublar 110. 80 manat dedim, gördüm, yox, satan yoxdur. Yaşım, elə özümüzük. Ora bura endirdim, breski 2 manata, bir dənə də plakat çıxartdım 150 manata ki, 2 manatlı qəfirlər burada, bax, strel qarı soxmuşam tükan içinə ki, kimsə görsün də. Boşum, 2 manata da işləmədi. Dedilər, çox ucuzdur, 80 də dedilər, çox bahadır. Qalmışam, indi 2 ilə 80-in arasında gedib gəlirəm. Qalmışam ortalıqda. Mən Allah'da, nə ön yıxılsın? Laf yaxşı. Eşt, ev yıxılsın, ev yıxılsın. Yaxşı, yaxşı. Burada ağlaşma qurmayın, zəhmət olmasın. Yox, ağlaşmaq diyor, dərddir, dərddir. Mənim də bu dərdim var. Bəli, bəli. Biz burada öz dərdimizi bölüşmək üçün yığışmışıq. Bizim öz dərdimiz var. Əziz tamaşaçılar da bilir ki, bizim öz dərdimiz var. Və mən istəyirəm növbəti qonağımızı dəvət edeyim. İcazənizlə. Buyurun, buyurun, buyurun. Tənha Gecələr tanışlıq saytının baş redaktoru, prodüseri, koordinatoru və admini Gülzar Buzovnalı. Buyursun. Xoş gördük sizi Gülzar xanım, xoş gəlmisiniz. Verilişimizə çox gözəl səfalar gətirmisiniz. Salam mələküm, salam. Can xanım, mən çox işləyirəm. Mən kişilərimi düzəltdirirəm. Ona görə də kişilərimi olsun keçdirdiyimə görə çox xahiş edirəm. Bugün mənə şiş yerməyində. Baş üstə narahat, xeyirli olsun. Baş üstə narahat olmayın. Nə olar ki, nə olar ki? Bəli. Sağlam olun, sağlam olun. Qızım, bir söz demirəm. Çox sağ olun. Hə, başa düşdüm. Prosto ekspert kimi gəlib də xanım. Bəli, bəli, bəli. Yaxşı, o söhbətə gələcəm. Bu tənha haralar idi o? Tənha gecələr. Hə, onun dedi də, qızım elan elədi də. Bəli. Ağızda problem var, qulaqda problem yoxdur ki. Yox, yoxdur. Eşt, reaksiya ver. Aha, eşt, üstə. Demək, bu
tənha gecələrin bu, hər şey sənindir. Burada səndən başqa adam var orada işləyən? Yox, mən işlərin hamısını özüm görürəm. Nə gözəl. Əlibərk adamdır. Bəli, bəli, bəli. Çox, çox. Ay qızım, nə olar bir başqasına da bir keçirə verdi. Mənim o bax balaca bir dənə də ətir satmadığım o yol üstü ətirlər dükkanında 4-5 nəfər uşaq işləyir. Nə qarım, nə edeyim? O da dolanmalıdır da. Bu, sənin kimi sən nəyə oxşadı? O şey var, Kənan Emim. Aha. Emim, hə. Kino qutarır, yazır. Rejissor Kənan Emim. İkinci rejissor Kənan Emim. Aktör Kənan Emim. Senari. Aynəm, işıq tutan. Nə bil, maşını xodlayan, parkov veriyən. Hamısı özüdür. Ha, nə olub? Ay qızım, ay güzel xanım. Xatırına dəymədir, yəni elə belə deyirəm ki, dolandırmaq, paylaşmaq lazımdır. Paylaşmaq, eş. İcazənizlə mən bugünkü növbəti qonağımızı dəvət eləyərdim. Şücayət Pəryarov. Onun böyük bir dərdi var. O, həyat yoldaşı tərəfindən xəyanətə düçar olub və dərdini bizə danışmaq istəyir. Buyursun, Şücayət Pəryarov. Bəli, bəli. Xoş gəlmişsiniz Şücayət bəy. Sağ ol. Xoş gəlmişsiniz. Eş! Bəli? Bu problem nədir? Bu divizyon nədir? Bu oynamaq nədir? Bu dərd nədir? Mən deyilə biləm qadın xəlağı zat deyə gələni. Xeyr, xeyr. Adam, Şücayət Pəryarov. Ayıb da, ayıb da. Yeşək küs sənə. Deməli, Şücayət müəllimin problemi nədən ibarətdir? Mən bayaq vurguladım. Şücayət xəlağı. Mövzunu açmışsan, bizdən xəbər yoxdur. Biz qalmışıq bayaqdan bura. Dangır var, söz tanışıq. Oy, ay. Necəs vəllim? Yenə ləngimizsən dəsən. Bu, yəni, 600 verilib. Prosto, yəni, ortada bir şey yox. Yadımdasız, yadımdasız. İmkan verin söhbəti bir açaq. Qızğın yerində verilişin çağıracağım sizi. Yox, veriliş üçün qızğın gedir, biz sonra yadına elə qızğın yerində biz girək də. Müjgən xanım, 600-600 vermiş. Müjgən xanım, Allah canını sağ eləsin. 600 onun 600 məndən aldın. Çağırın da bizi də. Ləqəbin nə idi? Yaxşı, ləqəbin nə idi? Şeydən... Şirin harası? Şirin harası, nə daim insanlarına? Şirin yanı. Rizvan Şirin yanı. Yaşdırmısan, xeyir olsun. Çox üzr istəyirəm. Çox sağ olun, əlim, çox sağ olun. Çox üzr istəyirəm, əziz tamaşaçılar. Burada bir musiqili qonağımız var və onun vəkili var burada. Onu dəvət edeyim. Deməli belə, Rizvan Şirin yanı və onun gözəl göyçək vəkili. Buyurun, xoş gördük, xoş gördük. Salam, xoş gəlmişsiniz. Buyurun. Əyləşin, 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 gəl. Yer tapın özünüzə, əyləşin. Bəli. Üzr istəyir. Otur deyə özdə. Ha? Mən dedim otur. Bəli. Bax, sənə bir söz demə oldu. Buyurun. Tərəfkar ola bilərsən. Bəli. Müqənnid ola bilərsən, şairid ola bilərsən, hər şey ola bilər. Bəli. Amma adam olmaq, tanınacaqlı, mərifətli, tərbiyəli oğlan olmaq çətin. Xanım gəlib yanında. Görsən, iki nəfəri divandır. Hara soxsan özümü? Çox üzr istəyirəm. Dur ayaq, bu xanım. Buyurun. Deməklə, hərdən elə şey lazımdır ki, üzr istəyirəm, adınızı da bilmirəm. Mahmud müəllim. Hərdən elə lazımdır, demək lazımdır. Bəli, bəli, mən də ona görə gəlmişəm. Otsun, söz problemi. Allah canınızı sağ eləsin. Bu da bizim gənclik. Bəli. Mən dedin, dedim, ay qızım. Mən dedim, bu, sən onu qorumalısan. Bəs sənətkarın böyründə hər adam ola bilir, yox. Sənətkar oturmalıdır. Lazım olsa günlərlə də durmalısan onun başını tutar ki, onu qoruyasan. Dur, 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 dur. Bu nədir, ay Müjdə xanım? Bu böyük küçük kimi. Düzdür, düzdür. Çox sağ olun. Düzdür. Yəni, otur deyən kimi də oturursan. Mən çox üzrəm, mən belə başlayacağım, bu söhbət o Molla Nəsədin eşyəyinə dönəyək. Biz ayaq üstə dayanaq. Bax, məsləhət özümün da. Yox, şəf, şəf, rahat burada. Amma yenə ölçün, biçin. Şəfsə, rahatıq. Nəysə, özünüzə yer tapın, əyləşin, orada sizə sonra söz verərəm. Xanım qoy, əyləşin. Deməli, Məhmud müəllim, bizim söhbətimiz Şücayət müəllimin dərdi ilə bağlıdır. Eşitdiyiniz kimi, onun arvadı ona xəyanət eləyir. Yaşdı, yaşdı. Və Şücayət müəllim istəyir ki, biz verilişimizdə bu məsələni neynəyək? Bəli, bəli, işıqlandıraq. Açıqdan mövzunu, belə başlayaq. Bəli, bəli, açıq, işıqlandıraq. Çox böyük dərddir yəni. Öz dilinlə də, mən dedim ki, sana kar eləmədi, çünki bu adamın özündə yoxdur, özündə. Aş mövzunu dilinlə görürüm, nədir, nə məsələdir? Buyurun, buyurun, bəli. Aş, xəyanət məsələsidir, bu xəyanəti mən istəyirəm, işıqlandıram.
Bəli. Belə bir xəyanət nədən baş verir? A, bax da ayıb da. İşıqlandırmağa bax. Hələ bax. O oyuna bax, bunlara bax. Sən tam fərqli iki həyat yaşayırsan, xəbərin yoxdur. Nə işıqlandırsan? Mənim üçün bəlkə sən yol üstü ətür dükan açmısan, onu işıqlandırırsan. Ay nə bilim, bir otel açmısan. Nə bilim, yoxsa klip çəkdirmisən, onu işıqlandır. Ha, bu güzdadır, nasıl şeydir? Hey! Güzdadır, nasıl şeydir? Düzdür. Nə açıb baxardır sənə? Sən bu da qotumalısan YouTube-da, Instagram-da nədir orada? Ki, birdən məlumat sızar. Birdən məlumat sızar. Onu pozdurmaqla məşğul olmalısan sən. Bir ekspert kimi güzel xanım, bir dillənin. Tək qalmışam, bir dillənin də. Bəli. Mahmud, mən kiçim, axı kişiləri çətirmişəm, danışa bilmirəm. Mən məlumatlandırdı sizi. Ay, güzel xanım, danışa bilmirdiniz. Oturardınız evdə, evdən baxardınız bizə də. Ya da bu yığana deyərsiniz ki, mən fişimi çəkmişəm. Gələnmirəm də. Fişiləyərdiniz telefonda, qutarıb gedərdiniz də, qardaş. Ay, bizi ta nə vaxt, nə vaxt biz yıxırsınız? Deyəcəm də, imkan ver, görəsən söhbət eləyirlər. İmkan şeyində söz verəsiniz, 600-600 gözlüyür, yəni. Çox özür istəyirəm, mənim vəkilimin sizə bir kəlmə söz ver. Buyurun, buyurun, deyin, özür istəyirəm. Müjgan xanım, Allah canınızı sağ eləsin. Çox sağ olun. Görüm, kreditlə dollar götürəsən, səhər də dolların kursu yuxarı qalsın. Ay, dədə var. Təpəsiz də yerə deyəsiniz, müjgan xanım. Sözünə bir əlavə edim, yüngül əlavə, mən yenə də görürəm ki, mən söz verim, mən danışmayacağım onsuda. Müjgan xanım, görürüm səni, qolu tüklü, ər üzünə həsrət qalasın. Vay, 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 vay. Məhmud müəllim, davam eləyək eləyək. Çox ol, bir dəqiqə dayan, ay kişə, bir dəqiqə dayan. Tək oxumaq dərdi deyil, heç amma buna bax, bu ən böyük, bu dəqiqə cəmiyyətin ən böyük problemi qalıb burada. Sən başlamışsın, oxuyan milyon dana deyib, bunlar azdır. Bunlar təz-təz çıxırlar yuvadan, bunları avratlı yuvaya qaytarmaq lazımdır. Qulaq asın, zəhmət olmasa. Şücayət müəllim, siz hardan bildiniz ki, sizin xanımınız sizə xəyanət edir? Burda, gözüyle gören kardeşim. Bəli. Ne olsun, maşından? Utanmırsa, maşından kim düşmür ki kardeş? Mən düşürəm, tutalım maşından. Bu Rizvan Şirin, nə bilim, harasıydın ha? Harası yox, Şirin yanı elə. Yanı olsun yanı, la böyrə olsun deyə. Fərq eləmir ki? Yanı olsun yanı da. Uzatmadan cəmadın dardı. Buyur, buyur, buyur. La bu Rizvan kardeşim olsun, düşdüm. O deməkdir ki, bizi kimsə aparır, nə bilim, saxlayır, pul verir. Nağar, ayıb deyil. Mən cipdən düşürəm. Yox, mən məsəl üçün dedim də getdim. Yox, məsəl üçün dedim, mənim adına söz çıxartmayın. Mən cibdən zəbdən tutum. Nə minirəm, nə düşürəm. Mən metro ilə gelib gəlib adamam mən. Xayiş eləm, mənə adımı bu şeylərini həllandırmayın. Çox xayiş eləm. Ha, sən güvən sənətkardan da. Hələ ki, karıyam, sənətdə tapırıq. Ay, sağ ol. Yəni, bu kostüm da qeymək olmur, bu murmuncuğu da düzmüşsən. Bu stilistin xanım düzüb qoşdurdu. Maşallah. Öz yufqasından götür, mənə düzdü belə. Çox zövqlüdür, amma bu oxumaq, sənətkar olmaq, bu pencəklə azadından olmur, bu pencəklə oxumaq düz olsaydı, Rüfət Axundov xalq artisti idi, onu da deyincə yadında qalsın sənə. Ha, laf olsun Müjgan xanım, laf Müjgan düşür, sən düşmə, sənlə ged metroya. Məmin müəllim, yaxşı da sizin də yanınızda bir iş görmək olmur, onu isə ifrədə dinləyəcək. Siz olmayın, olsun Güzər xanım, Güzər xanım iddiadınız. Ha, Güzər xanım, dağın işlə, yürəyim pərdədəqiq. Mən sizin, mənim kişiləyim yoxdur, mən danışa bilmirəm. Danışdırmayın da məni. Sali də şey hərflərindən istifadə edir. Sən belə arada bir rüsku bayaq fışırlayan deyilə bir dalıma polis üçün bana deyir ki, çək qırağa saxlayın, fışa fış. Oturardınız evdə də, oturardınız bu dəqiqə texnologiya inkişaf edir, televizor da var. Qoşardı Müjgan xanım, oturub evdə elə fış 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 fışırlayardınız, biz də qulaqsardır. Tək qalmışam, belə ekspert olmur, Müjgan xanım. Gələn dəfə mənim yanıma adam çağırır. Çox üzr istəyirəm Müjgan xanım, bu kimsəsizlər qəbristanlığında basdırılasınız. Mən görürəm ki, mənə nəsə söz verilmir. Biz ya Allah deyək başlayaq biz öz qarqışlarımıza, çünki onu da gözlətməyə tamışaçılar intisardadır. Mən centilmenini eləyib, birinci Vəkil xanıma deyirəm ki, o başlasın. Müjgan xanım, görüm 365 gün komada yatasan. Gözəl. Səhər xəstəxanadan çıxanda maşın vırsın səni öləsin. Amma tapışıqlar, onu da deyəm, yaman tapışıqlar. Yox, hazırlıqlı gəlmişdir. Hazırlıqlıdır, bəli. Bir dənə mənim əlavəm var. Müjgan xanım, görün belə qırıvızı, qızılıvızı hamısını satıb, suyunu mayalanmayla bir uşaq düzüb qoşasınız. O uşaq da böyüsün, böyüsün, üzü və ağ olub sənin qoşun qoşalar edir. Yaxşı da, buna baxın, özü qarğış eləməyə besləyir, yanındakı da qarğış eləyir. Nəsə? Gəlinin belə həyasız olsun. Sakin, rəngimiz var. Bəli, eşidirəm. Qarğışdan imkan verir ki, buyur, buyur, buyur. Aha, aha, şücayət müəllim, aha,
Şücaət müəllim, sizin həyat yoldaşınız telefon xəttindədir. Danışmaq istəyir. Bax, bax, burada. Bax, mən bunu deyirdim. Gördün? Harada tapıb o pulu? Kontrolü haradan alıp o? Ben ona pul vermemeceğim. Bu hayanet dövün nedir be? Subut edin bana başı sağlıyorum. Haradan onda kontrolü? Ay senin başın düz işlemir. Ay oğul onun için katıksın nedir? Beyin var orada. Ay birinci belki ev telefonuna yığıp bu bir. İkincisi de... Bizim o, evde telefon yok. Bu kontrol 1000 manat, öl 2000 manat. Ha, 1 manatdan da belki komşudan alıp ki seni yıksın eve de ha. Bir dakika, bir dakika. Seni yıksın eve de. Aha, aha buyurun hanım. Eşitirik sizi. Sakin olun. Aha, aha buyurun hanım. Buyurun alo. Hanım. Alo Şücayət. Adı sen utanmırsan Şücayət. Bu nedir? Efre çıkıp beni bir abir eləmişsən. Buyur. Ha, ben nasıl utanmalıyım? Sen utanmalısın. Ben maşından düşmüşüm. O seri cip ne cipiydi o sen düştün o maşından. Aa, aa, bunun ne dediğine bakın. Adı o senin kardeşinin maşınıdır da ay başı batmış. Gel lan. Ben kardeşim maşındı. Ben kardeşim benim maşın alı. Ha, teze maşın alıp da. Geldi benim yanıma ki ay gelin. Teze maşın almışam. Xeyr dua ver. Ben de oturdum o maşına, hele üstelik 10 manat da şirinliği verdim, ay Şücayət. Ben bunun özünden haberi yok değil kardeşim. Ha, yaxşı, ad boy ver, ad boy ver, ben gelirim. Yemeğe zadı koy, ben gelirim. Ya bir yakınlaşma, ay kızım sen gitme, sen sözüm olacak. Buradayım, buradayım. Ah, niye yakınlaş, korktum cipe yakınlaşmak, bir yakınlaşar. Değil oradan daldala fitillerimize gelip oturmuşsak stüdyoda. Müjdan Hanım, ben sözümüz yoksa, ben geldim de, ben... Hara gedirsə elə verilişimiz bitmiş. Səhv eləmişəm. Ekspertlərimiz... Sözümüz elə səhv də. Sən başına yığılışmışıq da. Səhv eləmişəm mən də, bilməmişəm. Elə dedim xəyanət edin. Abi dayan. Eş, eş dursa. Bəli, bəli. Aa, gördün. Gördün. Sizin kimlərin haqqı başı yoxdur. O sənin sifətli adamlar var ya o. Hər şeydən şübhələnən. Oyun biri vardı, gəl, deyər maşı. Qardaş, eşitsən də. Mən darxıram. Aa, dayan bir dəqiqə. Mənə deyir ki, arvat deyir gedib ikinci nömrə alıb, alan kimi yığıb radionu ki, arvat mənə xəyanət edir. Ha, xəyanatı qədər ucuzlaşdırmışsınız ha. Ey, iki adamsın. Ha, qızım, getməmsən, oradasan. Buradayım da. Ha, qızım, ağlama. Ağlamaq olmaz. Bundan sənə kişi olmaz. Gedirsən basma oyun bazarına. Bir iki tin sonra görəsən toyuqsuza satırlar. Bir ana toyuğu alırsan belə, qəşəng, yanı balalı kişdənə düzəklə. Onu saxla, o sənə daha faydalıdır. Nəinki bu başı boş. Dur gözüm görməsin səni. Çox özür istəyirəm. Mən bir dənə müdaxilə eləyim. Yenə də mövzunuzu davam eləyin. Müjdan xanım, görüm gözəlləşmək üçün dərman atasız, bığınız çıxsın Müjdan xanım. Buyurun davam edin. Vay, Güzel xanım, bir gedir, qonaq gedir. Heç olmazsa bir başınla, ağzınla, nəsə bir ekspertsən axı. Mahmud bəy, siz niyə məni bu vəziyyətə gətirib çıxardırsınız? Axı mən dedim, mən danışa bilmirəm. Gəlin, atan üçüncü günü işlərimin hamısını saldırıcıyam. Onda bir qədər suallar versən, hamısını cavab verəcəyəm də. Elə bir harca turba çıxar, belə də fışırlıyır ya. Fışırlıyır, adam birini işləyir. Yaxşı, yaxşı, da, danışma. Daha dur yerdə. Aha, bir dəqiqə, bir dəqiqə. Əziz tamaşaçılar, biz təcili olaraq xəbərlərə bağlanmalıyıq. Mən gələn qonaqlarımıza minnətdarlığımı bildirirəm. Çox sağ olun. Gələn ayaqlarınız yorulmasın. Gələn görüşlərdə görüşənə qədər. Hələlik. Qayıtmayacaq da, xəbərlərdən getdiksə qısa. Nəsə təcili bir xəbərdir. Ha, baxın. Mütləq istəməliyik. Aha. Çox sağ olun. Sağ olun, sağ olun. İşlərinizi mütləq saldırın. Buralarda bir yaxşı kanalda bir danışmalı veriş var. Mən bir 3 saat azada raşot götürmüşdüm. Onu prodüserdən soruşun, bəlkə deyər sizə. Necat? Orada hava proqnozu var. Gedin orada danışın, mənim səsim var. Necat, yola sağa zəhmət olmasa. Aha. Buyur, nə deyirsən, nə istəyirsən? Ooo, sən üzümlüsün. Görmə, bu xəbərlərdir. Təcilidir də. Elə bir 600-ü bizdən alan bu deyil. Odur, mən almışam, anı olsun. Ay, Müjdan xanım, indi sən, biz gözlədik, bizdən 600 aldım. Mən heç. Mənim hər dəfə gəlmiş, getmiş adamam 600 manat hər dəfə gedirdi. Məndəki keçi söhbətidir. Bu xanım mənim, bu vəkilin mənim 600-ü nə oldu? Ay Müjdan xanım. 600 1200 manat pul edir Müjdan xanım. Nə eləsin də? Heç nə demirəm. Heç nə demirəm. 1200 dərdə düşəsən. Hər həkim bir diaqnoz qoysun sana Müjdan xanım. Bir dənə dərman atasan böyrəyin üçün. O dərman vursun qara ciyərini dağıtsın. Sonra qara ciyərin üçün dərman atasam, o vursun ağ ciyərini dağıtsın. Bak, benim için dağım dağım olsun Müjdan xanım. Səni mən, xanım gedirik bir dəqiqə, səni mən, o məni 200-dən almasam mənə deyirsən deyir, nə olar eləyəm. Belə, bura bax, mənə hədə qorxasad gəlməyin ki bizdə. Gedin, harası deyirsiniz müraciət eləyin, hansı məhkəmiyə istəyirsiniz müraciət eləyin. Mən heç bir bizdən qorxmuram. Nala. Belə ağzınızdan çıxsın, sinə bizə düşsün. Müjdan xanım. Necat, tez ol, gəl mikrofonu çıxar. Gördün, yandım töküldüm, mənə, yandım töküldüm.
Allah canını sağ eləsin. Sən də qutarı Allah canını sağ eləsin, Allah canını sağ eləsin. Vəkil kimi gətmir söhbət elə, sən mənə də başım üşüdün ki, Allah canını sağ eləsin. İş görə, iş görə, vəkil səni. Sən saat 600, sən də 600 alacam, ha 600-ü.